Avropa İttifaqı Gürcüstanın quruma qəbul olunması prosesinin faktiki olaraq dayandırıldığını bəyan edib. Brüssel samitində qəbul olunan bəyanatda Gürcüstan Avropa dəyərlərinə xələl gətirməkdə günahlandırılır. Bəs rəsmi Tbilisi buna necə reaksiya verib? Biz indi Gürcüstanın paytaxtına bağlanırıq və təfərrüatları xüsusi müxbirimiz Ruslan Həsənov bizə çatdıracaq. Ruslan, siz də salamlayırıq efirdə. Buyurun, söz sizdə də eşidirik. Mümtaz, Avropa İttifaqı bir tərəfdən birliyin Gürcü xalqını Avropa yolunda dəstəkləməyə hazır olduğunu bəyan edir. Digər tərəfdən narahat olur, başqa bir yöndən də təzyiqləri artırmaqda davam edir. LGBT təbliğatını dəstəkləyən Fransa Prezidenti Emmanuel Macron da Gürcüstanda qarşıdan gələn parlament seçkisində xalqın hakim partiyanı dəstəkləyəcəyindən narahat olub, deyib ki, biz Gürcüstandakı mövcud vəziyyətdən narahatlığımızı bildiririk. Hökumətin addımları üzvlük prosesinin dayandırılmasına gətirib çıxarır. Gürcü xalqı bir neçə gündən sonra seçim etməli olacaq statın sonu. Sözü gedən məsələnin müzakirəsi zamanı Tbilisi Şəhər Şurasının sədr müavini Zurab Abaşidzə Gürcüstanda ədalətli seçkilərin keçirilməsinin və insan haqlarının qorunmasının vacibliyindən eləcə də bu qurumun atdığı addımlardan danışıb. O deyib ki, Gürcüstan hökuməti hər şey edir ki, Gürcü xalqı azad və ədalətli şəraitdə Avropanın gələcəyinə gedən yolu necə seçəcəklərini özü qərar versin. Bilirsiniz ki, Avropa İttifaqının Gürcüstandakı səfiri Pavel Herçinski Gürcüstan əhalisinə təhdid dolu müraciətində demişdi ki, Gürcüstan nə bugün, nə sabah, nə də 2030-cu ildə Avropa Birliyinə üzv olacaq. Başnazir İrakli Qabaxidzə Pavel Herçinskinin bəyanatına münasibət bildirib, təəssüflə qeyd edib ki, bəyanat obyektiv deyil, söhbət bir partiyalı sistemdən gedirsə, bir partiyanın çoxluğu əldə etməsi tək partiyalı sistem demək deyil. Bu, xalqın seçimidir və ona hörmət edilməlidir. Başnazirin digər bir açıqlaması da var. Onda isə deyib ki, heç nə dayandırılmır. Əgər nəsə dayandırılıbsa, bu, digər namizəd ölkələrin inteqrasiyasıdır. Bizdə bütün istiqamətlərdə vəziyyət var ki, bu da bizə 2030-cu ilə qədər Avropa İttifaqına üzv olmağa kömək eləyəcək. Bu arada Tbilisi-də keçiriləcək böyük yürüyüş mitinginin anonsları gəlməkdə davam edir. Oktyabrın 20-sində Gürcüstan Avropa İttifaqını seçir adlı yürüyüşdə müxalifət tərəfdarları azadlıq meydanında toplaşacaq. Tbilisi-dən təqdim edəcəklərimiz bunlar idi. Mümtaz.